Ben ya bir daha şifre verim daha. Evet. Tamam. Sağ ol. Ne diyorsun? Birinci başlayaq baxıq. Baxıq kimdir? Rapper, aparıcı, yoxsa şov ilə məşğul olan bir insan? Deyəndən görə kimsən axı? Murat, bu sualı doğrudan özümə hər gün, hər səhər verirəm ki, qardaş, sən hansı işlə məşğulsan? Əgər sən səs rejissorsan, sən nə bilim senaristsən, sən nə bilim prodüsersən, musiqi prodüsersən. Yəni ki, bir otursan, bir 10-15 dənə adam çıxar da məndən də. Amma belə nə bilim rap mənim üçün çox doğmadır. Bütün yəni gördüyüm işlərin içində var bir mənim evim kimidir də. Rap daha yaxındır. Rap hamısından yəni yaxındır. Çünki yəni mən də bir böyümüşəm orada da. Yəni, o bütün rapperlərin yanında hamı paşdı belə 98% hamısı tanıyır da məni. Sırf tusovka adamlardı. 2% orada qalmış. 2% də hələ sən yox lap təzələrdən. Yəni sənə də 6 yaşlılar zatlar da. Yəni onlar tanınmaz. Qalanı məncə hamı tanıyır. Elə şəxsən də tanımasa ən azından eşidib bilirlər də. Amma yəni sən burada ən çox rap yaxındır. Rap ilə də ki məşğul olmuşsan. Yəni rap demək məqsədi ilə rap yox da. Yəni ümumi sırf rap sofkası. Yəni gedim səs rejissoru. Ona görə deyirəm də, həm səs rejissoruyam, həm musiqi prodüseriyam. Yəni ki orada nəsə olum da. Yəni arada blog da eləyirəm. Amma səs rejissoru bulansın da ən mırtı odur da. Yəni orada sən də hamını görürsən də. Yəni az rapdə indi sən bilmirsən, YouTube-da elə treklər var ki, yəni qulaqsızsan cavabı nədir? Yəni qaqaşlar gəliblər. 3 dəqiqə 15 saniyə minusdur. Yəni başlayır və qutarır da. Bir dənə nəfəs yeri qoymuyor da. Başlayandan axıra qədər deyib də, başa düşdü. O baxırdın ki, qaqaş sən bunu neyirsən? Amma bu qədər şey yazmaq olar. Cəmi 5-6 gün oturur, bir 2 sətir, 4 sətir yazırsan. Qaqaş bir dənə ara qoymuyor da. Başlayan ki, öyle girdi də, qutarır əlib, sən də minus qutarır, bir iki dənə söz soğur ki, yəni mən minusu öldürdüm də. Məhv elədim. Yəni, səs rejissoru olaraq çox sevirəm o sənəti. İminlə az rap səs rejissoru da, yəni də müğənnidir, meyxanadır falandır. Bunların hamısını sevirəm, prosto yəni rapin svidinəsini daha yaxşı bilirəm də. Yəni, bilirəm ki, bu belə olmalıdır. Hə, rap şey. Bir ara rap ilə məşğul oldun, sonra indi rap ilə məşğul olmursan bildiyim qədər də, daha əvvəlki kimi də. Rap səndə yaxşı alınmadı, yoxsa nə oldu sən bunu saxladın? Yəni, mənim belə rap deyəndə 3-4 dənə trekim olub. O da ki, yəni, o səs rejissoru olaraq effektləri yoxlamaq üçün girirdim, özümü birinci yazırdım ki, bəs zamanı klientəsə də, ayıbdır da, birdən verəm olmazdı. Məşəm, bu 4 trekin ikisini, yəni sırf, bir dənə no-name trekim var idi. Gecə qalmışdım studiyada, nəsə təzə bir effekt tapdım. Dedim ki, bunu bir dənə yoxlayayım, girim özüm. Məşəm, elə belə qara-qura elədim, girdim falan, tuta suda öyrədim, gördüm, o effekt zordu. Dedim, o qoyla qalıb, yəni dedim ki, çıxsın, geçsin də. Bir dənə o vaxtı palata nömrə 5 yazmışdım, o da ki, yəni... Aa, o trekə qulaq açmışdım. Hə, yəni mən onu nə tərs... Özəm, mənim kanalımdan çıxmıyır deyə, onu silədə bilmirəm, qalmışam belə, yəni... Kimsə mənə o trekə qulaq açanda, mən qatıram otaqdan ki, xayiş edirəm, mən deyil abo, Allah haqqı, mən deyil abo, yəni o oxşur o qədəşmə. Yəni o da bizdə Zöhrəb var idi o vaxtı, Zero. O, bu yazmışdı, getdi zaps elədi, nəsə olmamışdı da, belə yaxşı çıxmadı. Dedim, ver bunu mən oxuyum da, mən bilirəm da, burada nətər çığırmaq lazımdır da. Getdim, oxudum, yəni belə, sonra başa düşdüm ki, mən daha çox səs rejissoru olaraq özüm daha yaxşıyam ki, rap deməkdə, yəni bu oturur da, sən o qulağına oturdum, baxdım ki, yox da sən o deyilsən da. Sanırım ki, Murad, ondan sonra da tusovkada, kamarlı adamım da, yəni ki, artistə altdan dəstək verirsən, palibama artist qalxıb ulduz olanda, sən də qazanırsan, o da qazanır. Yəni məcbur deyil də, sən özün rap deyəsən. Bizdə çox deyil adam, qaqaş prodüserdir, 2 ildən sonra görür ki, rapera pulutlar valide gəlir. Deyir, ala qoy, mən rapera olum da, nə olar ki? Hər an öz işi var da. Ama Murad, 100% o bizdə yəni ən böyük problemdir də. Mən görürəm ki, belə rapperlərin özlərdə hərdən oturur səs rejissoru kimi işləyirlər də yəni.
amma əslində bu bölünsə hərə öz işin üstündə peşəş araşsa bu daha yaxşı effekt verir. Bura tamamilə doğrudur. Bana məsəl üçün direk yoxdur Şamxa. Hər dəfə görəndə deyir bura bir dənə səs rejissoru gətirin, bir dənə səs rejissoru gətirin. Ha çıxsın da məndən bu da. Mən geyim orada sətrimi yazım refmi deyəndə. Onu da başa düşürəm. Bura bir rep halində həm Svideniyada, həm Ukrayna zapsilə, həm öz treklərini, həm nə bilim YouTube-u izlə. Palibomsan hamısını eləməlisən də. Və sonra o gəlib iş çıxanda baxırsan ki, yox, burada yorğunçuluq olmalı, o tam odur. Space TV-də bir dənə layihə var idi, sizdə. Yəni, indi də var, o... Bir gün Bakıda. Bəli. Bircə günlü vaxt tapdıq space məkanına. O, yəni, heç vaxt tutarmayacaq da, onu özümüzə oturub demişik ki, yəni... Bu geçsin də. Bu həmişə olacaq da, yəni biz necə nəfəs ayırıqsa bu da həmişə olmalıdır. O haradasa köhnə kevein sayağı bir şeydir. Sketch show da, yəni adi sketch show. Zarafatlar deyirəm, o kevein yəni, iyisi formatı gəlir budur, orada. Formatı gəlir, yəni formatı odur. Sketchin yəni formatı odur. Sən yəni ki, kevein zarafatı da ola bilər, nəyəm böyle bayağı zarafatlar da. Əsas diyaloglardır da, yəni səninlə mən məsəl üçün indi gedirik, hansısa bir zarafat edə bilməliyik. Sonra bu 15-20 saniyəli sketchdə tapıca getdi. Biz yani ki bu ne demişim bu bizim bağımlandı da yani bu daha hiç kimde bakmazsa bu en birinci bizim özümüzde lezzet ediliyor başa düşürsün abi biz bundan kayıp alırız emin de o projekten ha bir sənətçi kimi ben özüm özüm kayıp alırım o projekten onun çekiliş günü de nasıl eləyəm pik olacağız zordu da davayı getdi yani bu birinci növbədə bizim özümüzde lezzet ediliyor da yani sırf bu projekt deyir ki biz bunu baxış bunun emin de partlatırız o, biz ilk başlayanda bu projekte çox uyduq, yəni 8-9 nəfərlik komanda başlayanda. Burada bizim reytingimiz də normal idi. Yəni ki, sırf aktyorlar var idi ki orada, onlar müəyyən yerlərdə də tanıyırdılar. Və sonra getdik Ukraynaya, Liga Smexabımız vardı, orada yarışı. Aa, çıxardırım bıçağı, şaşqalıyım, deşik-deşik eləyərəm səni! Hə, getdik oraya, gəldik, sən də burada biraz layihət dayandı falan tutasıda, biraz orada elə bir itirdik. Altın vurduq da. Altın vurdum bir tane. Onun sonra indi 4 nəfər, 5 nəfər, 6 nəfər özümüz sırf. Dedik ki, ama bu yani bizim... Ama bu vetsli var da yani bu... Mən nə qədər varam, nə qədər sağam o demiş ya. Bu sketch show bir gün Bakıda var da vetsli. Bu niyə bəs Space TV-də elədiniz bunu? Yox, Space TV-nin sifarişi idi yoxsa necə? Bro, Space TV, yəni ki, ən belə kanalı, mən onların işçisi de olmuşam. Yəni ki, Space TV-də bir vaxt elə sastav otururdu ki, kran haqqı ya. Əvvələ. Yəni ki, adi səs rejissorlarını götürsəm sənə, otaqdaydıq Emin Yevro, mən, Pastor. Başa düşdün, 3 dənə prosto səs rejissoruna bax, hələ adi yuxarını götürürəm də. Aşağıda da yəni pik adamlar var idi. Yəni biz ora başlayanda da Space yəni çox normal vəziyyətdədir. Yəni son 2-3 ildə zatda nəsə oldu, amma indi yəni də HD-yə nəsə eləməyə çalışırlar da. O məktəbdir də, başa düşdü. Onlar ən azından nəsə eləmək, iyi burad, rahatdır da. Space TV, burad, nəyid olmasa, rahatçılığı çox pikdir, hər bir şeydə. O, işte telekanallarda da yəni işləmişəm falan zat. Yəni, oradakı olan quruzlar burada yoxdur da, bu yəni. Nəyinə gözləyirsən rahat məsələn? Hər şey rahatdır burad. Yəni, sən mən oranın işçisi olmuşam. Yəni ki, birinci bütün hamını tanıyıram. Yəni girəndə uje başqa kanala girsən, Palibon məsələn, orada sən operatoru tanımırsan, işte, Palibon sıxılırsan da nəsə oradan texnika. Burada hamı sənin özünkülərdir. Girdin rahat. O nə tərsən da var nə. Müəllim bunu götürdü də, hə, öpürəm. Sonra çəkdi, gəldi redaktorlar, gözəl xanım, hər şey əlazad. Cinnas xanım verdim, sonra rahatçılıqdır da burad. Yəni bunların hamısından sən tanıyırsan, işləyirsən. O bizim yəni öz vanlığımızdır da, Space. Əfəyan çox bomba vanlığıdır yəni. Prosto içdən görmək lazımdır, çöldən biraz başqa olmalıdır. Bu Azep'in ümumi vəziyyəti hal-hazırda sənə qane edir. Hədi, burad, danış da bundan. Bu, yəni, Azep müvənnikdir də, burad. Yəni, bu, lüboy temanı bilirəm də, yəni. Nəyin nəsi, burad, qane edir, qane edəmirəndə, bu, bir sənə tərəf, bir moment necə götürdü istərdir, necə partlatdı da, yəni. Tili-tili eləmişdi, hamı ancaq rapdən danışırdı, hamı görürdü ki, olar trendlər rapdir falandı. Var idi da, yəni biz sırf bir həmin moment... Həmin dövrdə var idi. Həmin dövrdə, burad. Hamı başladı rapperlərdən müsahibəyə çağırmağa, hamı başladı rapper işlərdə baxmağa da. Yəni var idi. Çünki pul gəldi. Haradansa bilmədi nə tər oldu, hələ bir göydən bir şans tulladılar ortaya, kuş. Hamı normal, sənə də
Kim nə eləyir, onu başlayır götürməyə. Ortada elə bir dənə stol, boyda pul qoyublar. Həm başlayır yəni xırım-xırım yeməyə yeməyə. Bir moment. Hani bir doğrudan da yani başa düşülməz oldu. Həm riski belə məsələn o işıqlar elə bir-bir söndü də belə. Tık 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 söndü. Çünki baxdı ki o mən burdan götürürəm bunu. Hələ ortaya çatmamışam. Mən üzbəcə ortadan çıxıb gəlib bu şey məmkinə girəcək də bir şayada. Ay heç nə qalmıyor da. İbrotu bir çöndü də, val çöndü, başladı öldü vəziyyət. Kim nə trek çıxardır indi? Axırıncı momentlərdən yadda qalan başı nədir? Bir dənə Rio çıxartdı. Zəng elə məkana denən bizə yer eləsi. Qaraç burda hasın. Rio'nun treki. Çünkü brad, Rio, çok Rio, Rio. Ben hemşire hamiye demişim. Rio'nun partlatmanın birinci sebebi bir senin adı. Ben bir adı müzik prodüsör kim yani ne kadar Rio'nun yüzüne bakan kim? Gagaş bunu eləmək istəyir. Başa düşdün? Həvəs, potensial. Gagaş ben partlatmak istəyirəm. Görürsün şey, yaxşı stadiz vizdo. Ona görə da brad, onda her şey anılır. Bizim məsələn adı Rıza var idi. Hə? Onda da o potensial var idi ki, bura partladım elimizdən. Sonra bir moment bilmirəm pul, bilmirəm nə bilim qızlar, bilmirəm nə, nə oldusa bir moment elə bir sənət getdi ki. Başa düşdün? Ego yaranır orada. Yani. O ego onsuz da onda yəni pikdir. Mən adi bir prodüser kimi, indi birindən qoy birinə keçirəm. Prodüser kimi əziyyət çəkirdim çünki onun egosu çox böyükdür. Sənə deyirəm, adım, məsələn, deyirəm ki, bəlkə bunu belə eləyək, ya bu belə olmalıdır, bu musiqi, zan falan. Yəni, ego ancaq dalaşırdılar, o da həmənki söhbətdir. Baş daşa dəyirirəm, qayıdır, uca, vso, eləyirsən. Yəni, bunda ego da yoxdur. Bu, yəni, sənə deyirəm, potensial adamdır. Hə, axırınca Rio çıxdı, sonra Qarabasman treki çıxdı. Sonra nə çıxıb? Yəni, iki dənədən sonra Okaberin elə bilməyədir. Qarabasman treki necə? Qarabasman treki, brad. Qarabasman vəbşi, mən yəni belə tanıyıram da Qarabasman. Qarabasman yəni pik adamdır. Çox pikdir də yəni ki, Qarabasman oturub danışırsan, yəni trepin Atalantasından girir, brad, Bakının içəri şəhərindən çıxır da, sən baxırsan ki, səhər saat 7-dir də. İnsan yəni danışsın sənlə dayanmasın da. Veteran trekini brad, mən eşitməmişdim birincidə. No, yəni ki, kiməsə göstərmişdi falan tutasına. Görənlər deyirlər ki, brad, bu trek pikdir. Yəni qara cırıl-cırıl eləyib bu traktor zotdur. Nostroyumu tutmuşam bir səni necə ki, Allah brat, siz da qara verilsa öyle dağıdacaq falan tutuzdur. Boşum, trek çıxdı. Trek, yəni bilmirəm, bəlkə mənim nostroyum bir səni nə idi ki, brat, mən bir səni bəlkə başqa şey gözləyirdim, başqa şey aldım. Yəni məsələn 10 ballıq sistemdən gözləyirdim 10. Yəni səni yüksəldi bu şeyi vermədi. Hə, çox yüksəltdi yəni ətraf. Yəni 2-3 səfər çox yüksəltdi, belə orada oca demişdilər də ki, Mazedis var, falan var, zad belə. Oca bir sənəcə fantaziyalar gedirdi ki, bu dəqiqə gedəcək də ora, falan tutazdı. Mən yəni 10-dan 10 gözdürdümsə, 10-dan 6 aldım da, yəni sırf bir, yəni doğrudan bəlkə də yəni, deyirəm, şişirdmişdilər mənə. Yəqin onunla bağlı olabilirsin. Ola bilər, sən necə, məsələn, bəyəndin sən Orxan Qarabasının trekini? Sırf o treki, elə də yəni xoşuma gəlmədi. Mənim zövqümcə deyil. Bəlkə də ikimizə xoşuna gəlir. Amma mənim fikrimcə Qarabasma daha pikin eləyə bilərdi. Burad, mən işitdiyimə görə indi yəni Qarabasma albomu işitdir. O yəni pik olmalıdır da. Yəni veteranın 6. Şey, nömrə 6. O Muraddadır. Hə, Muraddadır. Bağışla. Görürsən, Nicat yoxdur, elə bilirəm Muraddadır. Başa düşdü. Əvvəllər 2 nəfər idi, indi tək. Bax o vaxtı verilişim var idi layihə, 2 qat kanalında çıxırdı. Ümumiyyətlə 2 qat kanalı kimin proyekti idi, kimin kanalı idi və niyə oradan ayrıldın sən? Murad, demək bu ümumiyyətlə bax o vaxtından qabaq, mən öz kanalımda Azrep News kimi bir şey edirdim. Bilirəm səslə. Hə, səslə falan, yenə də öz bağlandı. Dedim ki, bir dənə belə bir şey eləmək istəyirəm. Bir sonra ki, qonaq zat çağırdım, bir podcast alındı da. Statiyə hamı deyir, Azərbaycanda qaqış birinci podcastı yəni mən eləmişəm, düzdür, öz kanalımda yəni var ilinə qədər də, bizdə o modda qaqış birinci trepi mən gətirmişəm, bu mənayı bir cəhətdir. Maşın verilişi bizi gətirmişəm. Maşın verilişi yox idi heç yerdə, mən gətirmişəm. Bunu eləyirdim, rahat,
Sonra iki qatın uşaqlar vardı, Ağa Erişazı. Bunlarla tanış olmuşduq. Bunların həm də cırtdan pro bir şeyləri var idi. Hə, həmin uşaqlar. Həmin uşaqlar idi həmin vaxtı. Biz özdə bir sənədər tanış olmuşduq. Nəsə bir komentdə o vaxtı cırtdan prodan nəzirin mahnısını eşitdim. Şimdi girdim, yazdım ki, çok güzel bir artistdir da bu. Mən bir səs rejissoru kimi istəyirəm, gəlim, prosta Svidini bəyənmirəm. Gəlim, sizə kömək edeyim də, sırf bu qız yaxşı oxuyur da, yəni bəyənirəm. İstəyirəm, kömək edeyim. Nəsə orada mənə inboxda yazmışdılar ki, yox, bizə zod verir. Bu şimdi belə qırmışdılar da, məzad. Nəsə sonra Cırtdan Pro Fərid Əhməd var olan şeyi paylaşdım. Mən də girdim kommentə yazdım, o vaxtdan qara qalmışdım ki, mən sizə o vaxt təklif elədim, zaten mənə buyurdu zod. Allah, bunlar da ki, Allah, bunu haçan qırmışdım. Akası, bunlar da ikinci komandadır. Mən qalan komanda bunlara təhvil verib. Aa, bunlar dedim, mən, bu mənə yazın inboxa, mən bunu sənə təhvil verir. Hər bilirəm odur da. Aa, yox, sən nə darsın, indi belə, belə olar da, gələrsiz zod, belə düşünürəm. Onun bunlarla görüşdüyü hansısa şeydə, gəldik, bunlar başa saldılar ki, ay, Allah o biz deyil idi. Onlar bunlardı. Biz başqa uşaq, biz səni tanıyırıq, zat hər şey zor falan tutursunlar. Bizim ağa var onlarda. Dedi ki, səndə o Azrep News var. Gəl onu video formata çevirək. Biz səni çəkişimiz zat və hər şey edirsən. Prost eyni şey, gəl burada elə də. Dedi, ağa qalbı da, atırmışam özüm üçün. Vegas 12-də orada trekləri yan-yana qoyuram. Bilirəm ki, özümdür də, axodum olacaq, eləcəm, olmayacaq, eləməyəcəm. Həftədə istəyirəm bir dəfə çağırdıram. Kişi həftədə dedi, o yox da, biraz kaçısla lazımdır da. Çıx bu tuş qabalmasından da dövər. Bəcəm, pişirdi başımı ki, ala biz belə eləyəcəyik, eləyəcəyik, eləyəcəyik. Dedim, ala eləyək. Start götürdük, burad, elədiyi iş bizə necə gedir, bomba. Mənim işim başı zordur. Yazıram qalibinə ssenarini, ssenari ismini də. Gəlirəm Paşat Qaya, ağa ilə toqiş ucu, hər şey hazır, deja vu zordur. Otururam, sən necə aparıram, sevirəm də belə. O şutqadan bu şutqaya, o şutqadan bu şutqaya keçirəm, partladıram. Bu üçün 1, 2, 3, bilmirəm 3 ya hansısa çəkilən momentdə. Bu üçün kuzə gəldi, zat belə, bu üçün gəldi. Hansısa bir momentdə şalardı ki, burad, biz burada, bura qədər gəldik, 3 dənə. 4 dənə idi, yoxsa neçə dənə idi? Dəlkə də o şey gedmir də, başa düşdün. Dəlkə gedmir. Gəl sezonu bağlayaq. Üçün fikir var ki, iki qat ümumiyyətlə bağlanır, dağılır. Aa, mən deyim ki, brad, siz istəyirsiniz, hamımız gedin, mən başlamışam. Mən soxmusunuz bura, mən eləyəcəm, tək, heç kim lazım deyil mənə. Mən bunu bacaracam da, yəni, mən dayanmıram. Ağa dedi ki, eləmə, Eyşad dedi ki, brad, eləmə, zat dedim, yox, brad, mən başlamışam, ucaq bir sənətə, xoşuma gəlir axı, çəkilmişəm də, ucaq ləzzət edir də, ucaq düşmüşəm bunun reisinə də. Dedim, ağa, bir sənə var, mən... Hədiyə, alınır da bu. Hədə, mən də onsa betsin belədir, da, həm prodüser olaram, həm şey, zat dedim, ağa, eləyirəm. Qarəcə, elədim bir, ki, deyəsən, ikinci özüm eləyəndə səsdə problem yarandı. Bu üçün paylaşdıq iki qatın şeyinə. Sonra müşə şahlarla danışdıq ki, biz yəni 5 dənə, iki qatın ümumiyyətlə şeyi var idi ki, bunlar ancaq yəni kaçısında iş görülməlidir də, yəni burada kaçısında birincidir. Gördü ki, səs tat problem, özüm də başa düşdüm ki, okey də, yəni mən ən azından bu kanalda qonaq kimi gəlmişdim. Düzdür, mənə dedilər ki, burad kanal səndir də, yəni nə istəyirsən elə. Sonra başa düşdüm ki, hə də, yəni tək sən polibom hardasa tepə edirsən, fakt sənin zvukunda problem yaranıbsa, sən onu paylaşırsan, mən başa düşdüm ki, timbol, mən səsli istəyirəm, başa düşdüm. Prosta canlı başa düşdüm ki, mən oturmuşam aparıcı kimi, scenarini əzbəliyirəm, petliçkanı üzmə taxıram, işığı oradan götürüb qoyuram. Yəni sənə də 98 dənə iş var da üstümdə. Yəni o gözlənilirdi ki, haradasa çəpə olacaqdı. Sonra açdım, dedim, buradan da mən götürürəm bunu, öz kanalıma gedim. Qoy pis də olsa, yaxşı da olsa məndən çıxsın, bilim ki, heç kimin qabağında yəni, şey deyiləm də. Amma maksimal dərəcədə. Şimdi gördüm ki, bir-iki dən dirədim, gördüm, yox, burad. Deməklə deyil, yəni tək girirsən bu yükün altına. Prosta yəni alınmır. Sağ olsun. Komanda vacibdir. Komanda, burad, pik vacibdir. Uşaqlar da başa düşdüm ki, bir moment yəni dedilər ki, burad, bizim bu işə həvəsimiz öldü. Dedim, o, burad, okey də. Ən azından cırtdan var. Cırtdana onsuz da indi ildə bir dənə də, iki dənə də olsa mahnı verirəm. Hə. Yəni, onlar da sağ olsunlar. Dəstək olurlar, necə lazımdır cırtda. Eyşadla aram zor, ağa ilə aram zor. Yəni, elə ayrıldıq ki, bir sənin nətə. Yəni, mən tepə elədim, çıxdım da, bir şeylər. Yəni ki, aha, mən elədim, yaxşı, mən girirəm. Alınmadı. Amma ki, burdan yəni, ağaya da Eyşadla da deyirəm ki,
yaxşı işləmədiniz mənə qarşı. Mənlə olsaydınız mən indi partladırdım. Mən partlamamaq səbəbim də sizsiz. Siz qoymadınız mən. Ən əsası da sən balaca Elşad. Proyektin yəni dayanma səbəblərindən də biri odur ki, mənim məsələn proyektim Azrepdəki olan materiallarla bağlıdır. Yəni ki, reper heç eləmir. Oturub fikirləşirəm ki, amma nə edim? Kimi kimlə dalaşdırım? Kimi kimlə nə edim ki, amma bir material olsun. Yəni heç kim trek çıxartmayanda biraz da arada bir sənətə inciməklər də olur. Mən sənə incirəm. Məsəl üçün axırıncı bax o vaxtında şey eləmişdi. Bir də tipa reperlər ofisiant olarsa nə edirsən falan. Prosto rüzgarı tipa yamsılayırdım. Bunun samironiya. Bunun rüzgarın prosesi yapın. Yazdı ki burada onlar ki sən yəni rüzgarla zarafat eləmirsən də. Kim yazdı sənə? Yapın var o rüzgarın prodüserdir deyəsən. Hə, dedi ki, olarsan yəni rüzgarla bundan sonra yəni zarafat eləmirsən. Brad, yaxşıdır, alaqlaşdır, bu mən eləməyim, o eləməsin, kim eləsin, yala. Yəni ki, mən özü rüzgarım, brad, yəni samironiyasını bilirəm, bir adam qaçma-qaçma trekini yazır, özü obraz olaraq bütün hər şeyi edib, indi bir dənə hansısa zarafatın səncə inciyər, yox da. Yəni bu, mən səhətimi axırımızdan deyirəm, yəni belə olub adam var ki, yəni, ya, bura, gülməlidir, amma brad, yəni orada biraz. Azad-zad da, var o şeylərdə. Maksimal dərəcədə, yəni mən də sənə fırladıram ki, Allah, burad yox, bu zarafatdır da. Yəni, mən bunu, mən bu 98 ildir buradayam da, bunun içindəyim. Sən də mənə tanıyırsan, o da tanıyırsan. Sən bilirsən ki, mən onsuz da, yəni gələcəm sənlə üzbəzə, sənə öpüşüb görüşəcəm də, yəni orada zarafat edirəm də. Yəni, bu zarafat məqsədli verilişdir də, burad. Tərəf keçdiyi söhbətləri var idi. Yəni ki, battle-dan sonra şeydi, nədir, pastanla tibunu nəsə orada zarafat eləmişdim. Ki, sonra Teymur məndən ona gələ indirmişdi. Məncə iki tərəfi də şey eləmişdi. O zarafat yadımda da tibunla pastanla orada bir dənə zarafat var idi. Məncə ikisini də eşit saxlamışdım da orada. Burad, hə də, yəni, amma Teymur məndən incimişdi ki, sən yəni ki, bir tərəfli sən də yesə eləyirsən buna, iki tərəfli. Mən də ona burad dedim ki, Burad, mən onu eləyirəm zarafat. Yəni heç bir neytral olaraq yəni qalıram da. Sırf bu zarafatı yazanda mən heç vaxt fikirləşmirəm ki, ayda mən Teymur bu zarafata inciyər ya Pərviz. Mən deyirəm ki, ofisdə bunlar özləri də temadadırlar. Bunlar o Teymur girib şeydir, nədir, Twitterdə yazmışdı ki, meyxana deyənəm. Razibat eləmişdi mənə də. Damı deyirdi, meyxana deyənsən yoxsa nəbi. Girib yazmışdı ki, meyxana deyənəm. Yəni bu insanın samironiyası var. Özü özündən zarafat eləyə bilir. Sən özün özündən zarafat eləyə bilirsən. Sən sonra sən zarafata açıqsan da bura. Mən yetimin də bir dənə bu qalıb da. Zarafat eləyirəm də. Bunu da alırsınız məndən. Sonra da deyirsiniz ki, niyə çəkmirsən? Bir deyirəm, Bakı vaxtından nə oldu? Bu saat yoxdur. Yoxdur, qoymurlar. Qoymurlar qardaşım. Əslində çox bomba idi. O 10 olmağı ümumiyyətlə qatırdı da bura. Bu bir sən nədir? Bu da bir təkan deyə, Azrepə bu da bir inkişafına, bir daha çox kütləyə yayılmasına çox bomba bir... Əlbəttə, Burad, əlbəttə. Fikrin yayında, əliyəsən. Qaqaş nəsə yaxşı getdi, zadı gədə, Burad'ın zadı. Burad, mən sənə deyirəm də, bu Azrepdəki nə qədər treş elə, nə qədər şey elə falan, sırf axırı gəlib dirəndir oraya ki, kimsə kimlənsə ya dalaşır, ya küsür ayrılır da. Yəni bu birliyi yaradmaq heç cürə mümkün deyil də, Burad. Hələ bir sənə tər, gətirirsən belə, uca bir sənə tər buradadırlar da, iləs ki, bu barmaqdan hansısa da nəsə cındırırıq eləyir, hamı küsür gedir də təzdən də. Yəni də qarsan ortada ki, ama yaxşı da, gəlin birləşək də. Düzələr mən sənə axırıncı trek verişdəndə sən fast flow eləyirdin. İndi girib baxıram ki, Burad, sən oca əməli başlı pop artistsən də. Valla, yəni ki, qaqaş... Səs də var, yəni. Burad, tapıb da. Səs ən pikodakı tapıb. Bilirəm, effekti nədir. Yəni, mən o sahədən anlaşmıyorum. Amma qaqaşın yəni səsi məncə var, yəni. Burad, hər nədirsə, yəni... Tapıb da Miro özünü. Özü də mənə dedi ki, Burad, mən ona dedim ki, yəni bunu məcbur pula görə edirsən, qardaşım. Mən yəni sənə tanıyın olub da, sənə burə belə variantların olub. İndi girib baxıram ki, Burad, yəni tamam başqa bir şeydir. Birinci doğrudan özünün pis gəldi ki, Burad, bu, yəni heç kim buna dəyər vermədi, yəni bu gördü ki, burada pul var, dedi, Allah, rep nədir, Allah, getdi, Burad, bu. Yəni, buna da normal baxıram, ha, yəni çox ki, qaqaş, həri, eləməlisən. Nu, mənə dedi ki, Burad, mən bu işdən zövq alıram. Dedim, Allah, Burad, hə də, zövq alırsansa, apar getsin də. Sənətvi deyirdiləri, pula sat, çox adam, yəni mən görmüşəm ki, sənətini pula satmırdı də.
da. Sırf gözlerdi ki konsert falan, yani Rusya'da falan. Ama indi öyle gelip şey sen, uca musiqinden pul kazanabilirsen de. Yani Spotify var, zaten var, her şeyde. Yani, Yandex müzik var. Her şey var da, yani sen bundan artık kazanabilirsen de yani. İndi uca hamı pula, yani birinci fikirleşir ki, bu track hiç fikirleşmir. Bu track görəsən, şeydin adı, burada sətir görəsən, başa düşüləcək, yenə bir minusun səsi atacaqdır. Burada böyle, görəsən bu indi 300 dollar gətirsə, mən bunu verdim oraya, onu bağladım, sonra obsi track'ı da çıxartdım, sonra studiyan arendasını da çıxartdıq, partlatmışıq. Yani track bu məqsədlə yazılır çox momentdə. Yani verilişlerim arasında bir moment, niye uzağa gedirəm? Mən özüm də ki, fikirləşirdim ki, bu veriliş, deməli bu verilişlə fakirvat edirəm bunu, bu sponsorla bunu, so, elədi, hə, nə oldu axırı? Baxıram sana verilişlə, inşallah hə də cındır, yala verim sən də özün özü. Özün özü də yoxdur, heç olmasa özün özü də yoxdur. İndi hal-hazırda Azrep'də bir dənə düşüş var. Var. Va, mən haradasa bir il bundan qabaq bu verilişdə, desən Çiboylu qonaq, onda demişdim ki, Azrep hal-hazırda elə bir nöqtəyə gəlib çatıb ki, Türk rapi ilə müqayisə olunacaq bir dərəcədədir, hətta Türk rapin üstələyir haradasa. Amma indi baxıram ki, yəni o deyil də, yəni elə bir treklər olsun, yəni düşüş yaşanır. Bunun konkret olaraq səbəbi sənin fikrincə nədir? Murad, mən həmişə demişəm ki, hamı ilə spor edib. Demişəm ki, dərəcə Amerikan rapi də bomba olsa, Rus rapi də, Türk rapi də bomba olsa, mən Azərbaycan rapini çox sevirəm də, yəni. Yəni deyirəm, lah belə sənə də taqda düşməyən bir rapper olanda onu sevirəm ki, alır bu imini. Bizim sənət seçib də gəlib burada, bilir ki, alır burada çörək var, buna, nə bilim, belə qız tutacaq oraya filan. Nə minin ilə gəlir, ən asas adı ki, burada təzə adamlar gəlir də, yəni kütlə. Çünki əvvəllər Azrep'in problemi nə idi? Kütlə az idi. Sən məsəl üçün YouTube zadıya qoydun, boxcaya zada qoydun, 300 qaçqa gələndə deyirdin Allah, ben nə iləmişəm Allah, hədə? Amma indi ürcə bir sənə deyir, hamı milyonu sıxır da, deyir ki, Allah, yaxı milyon, ürcə yəni o dərəcəyə gəlmişik ki, bizdə hansısa rapper milyonu keçəndə ürcə məşhur sayılır da. 100%. Yəni Ruslarda zaten okeydir, ürcə milyon sənətərdə. Volgograd'ın hansısa kəndində milyon adam var da məcədə. Yəni oradan kimsə... Hə, 10 trevi. Milyona görə milyon. Hə, yəni milyon olar, elə bax. Bizdə yəni milyon milyondur da. O ki, qaldı bura düşməyə falan. Bizdə veçim var da. Nastreyniya, sən, incisənət adamlarında həmişə Nastreyniya söhbəti var da. Balibom Razqon götürür, 6 ay tap-tap-tap gedir, sonra dayanır. Nə, bilirsiniz də pandemiya, Murad, pandemiya abi sən neynədi? İncəsənət adamlarını tapdaladı keçdi də, Murad. Yəni, 2 ildir, 2 ildir. İnterneti də vurdular, Murad. Hər şey elədi. Həmin dövrdə elə biz həmçə daha çox. Murad, yəni 2 ildən sonra dinilmək çox çətindir. Allah haqq, yəni, indi nəsə bu 2021 başlayandan nəsə başladı çıxmağa da. Yəni, heç nə ilə, heç kim, heç nə yadda qala bilmirdi. Çünki, yəni, xaybda olan bir şey var idi də. Sən nə eləsən də, bir dənə indi Pərviz Omamir yaşmağını çıxartdı. Yəni, o da milyonu keçib, deyəsən. Deyəsən, yəni, keçdi, paylaşılmışdı. Yəni, o momentdən sonra heç kim heç nə eləməyə, yəni, güc tapmaq çox çətindir, Murad, Allah haqqı, yəni. Sən 2 il heç nə eləmək, 2 il yəni 2 il çoxdur, mən həmişə uzatıram, 1 il yəni heç nə eləmək, indi məncə təzdən başlayacaq qalxmağa görə, sən indi adi mən özüm də başlamışam işləmək, mən də heç nə eləmirdim. Yəni onların hamısını nümunə gətirəndə birinci özümdə götürürəm, çünki onlardan yəni biri də mənəm. Mən onu qınıya bilərəm ki, bu heç nə işləmir, özümə oturub bağıram ki, gəl sən neyin işləm, heç nə də. Maksimum 5 dənə klient yazarsan səs rejissoru kimi, 2-3 nəfərə də belə demo yazarsan qalar. Amma indi belə şeyim var da, mənim uzaq görənliyim var ki, mayın axırına Razqonla partladacaq təzdən. Qalxacaq ham hype-a, qalxacaq trendə. Azrə belədir ki, burad, yəni gözlənilməzdə, reskimdən çək, girdin trendə. Baxı, Eoniga var idi. Eoniga'da sənin battle'ın var idi. Həmin battle'da, baxdım həmin battle'a, bir-iki məsələ orada mənə qaranlıq qaldı. Deyəcəm, öldə sənə. Üçüncü rauntumu başa salacaq Dəniz çöldə sənə. Gəl. Qulaq səsirəm. Bir dənə sözümü deyirəm də. Yeri yoxdur. Mən demişim, mənim hər bir MC-im, hər bir iştirakçım dəyər Azrep'in mininə, yüzünə. Mən axı demişdim Outpro-ya qarşı quşlayan oğlanı. Deməli, ego aparıcıya nəsə söz deyir. Dəniz buna əsəbləşir,
sən şərait yaradırsan ki öz battle'ında nəsə olsun orada. Bu niyə belə bir şey oldu? Ümumiyyətlə, daha çalışdan qabaq şey demək istəyirəm ki, məni yəni, o vaxtdan bəri indiyə kimi tanıyanlar kim ki tanıyır, yəni belə o dümümçələr həmə tanıyır, kim tanıyır, bura, bax o necə sən zadır, o dənizlə egon battle var idi, ama axırın oldu, bu sualı bura dərə bildir, hər dildə eşitmişəm də, yəni həyatımda ən çox verilən sual budur. Mən ümumiyyətlə orada nə Omen'lə battle, ondan bizim Japonla da battle'ımız olmuşdu. Mən ümumiyyətlə bu battle sistemini həmişə orqanizasiya tərəfində idim. Yəni şeydir, Emin'lə fikirləşirdi, eləyirdi zaten. Yəni şey, hansısa bir şeydə rəqib gəlməmişdi. Mən məcbur çıxdım, özümki dedim ona da çəkiliş olur da texnikanızı alı götürmüşük də. Bir günə 4 dənə çəkməyəsən də, sabah oca texnikaya verməyə pulun yoxdur. Dedim ona, mən çıxaram da, mən 4 dənə şey deyərəm, olmaz şey kəsərik də. Ama bu gün çıxdım elə, özüm də sən içində dedim ki, Burad eləyəcəksən də, sən üçün bu nədir ya, bütün günü eləyirsən. Özümə biraz inamım var idi, bu gün çıxdım zaten gördüm ki, ya o deyir. O məndən sonra dedim ki, of, şu da Burad, cənnəmə, bunu bıraxaq, orada indi biraz zarafatca deyəmişik. Nəsə, şimdi elə oldu ki, ego ilə də gəlmədi rəqibi başa üstündən, dedilər ki, Burad, kim idi ki rəqibi? Burad bilmiyorum kim idi, yadında değil ama yadında ki 3-4 gün bak Emin dedi ki bəs ego ile çıxa bilərsən ha? Dedim ama məsələrsən mən niyə da orada ego da özü de yazdım ondan qabaq da epiyə uduzdu uduzdu dedim ama yox da mən niyə zat böyle dedi yox bizdən də qabaq kiminsə yaxşı desən epi seti idi yoxsa kiminsə yaxşı battle var bizə də bir rasvada verdilər zat böyle dedim ama cəhənnəmə boşum Allah haqqıyım, iki dənə sətir orada yazdım, belə prostada. Dedim ki, Allah çıxımda nə olar olardı. Olmaz yəni də kəsərik də. Özüm otururam, donsu da montajda. Ya bugün çıxdıq zat, belə gördüm ki, ən axıncı battle, bu hava bir sənin necə sönük. Nə deyirsən, orada belə milçənin səsi gəlir də. Vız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 
MC kimi çıxmışsan. Bir də var ki, layihə hashtag vacizən üstündədir də. O zaman belə, ilk gördüm ki, ego eminə sataşdı. Fikirləşdim ki, brad, sən onsuz da nə ikinci round edə biləcəksən, nə üçüncü round yoxdur da, yavrını. Yalandan bir dənə fişka tapmışsan ki, üçüncü round, vaxt alırsan ki, içimdə heç olmasa iki dənə punch fikirləşim ki, göy üçüncü roundun. Bugün bu oğlumda fikirləşə, gördüm ki, arxada nəsə belə sən söhbətçi gedir ki, alınma qoyacaqsa, belə söhbətlər, zatlar gedir belə. Gördüm, o vəziyyət üzrə qarışırsa, dedim, ama proyekt mənim. Proyektin şeydir, davay bir dənə şov qatar, ama no, yəni, bilmirdim ha belə dərəcədə. Dedim ha indi sən də belə o deyəcək, bu deyəcək, o deyəcək, bu deyəcək. Axırda da deyəcək ki, biz sənə var ego. Sözün var, davay dənizi batla çağırırsan, gələn batıl biletlər satdıq. İkinci round gedib bunu fikirləşirəm. Yəni ki, söhbət gələn batılı partlatmışıq da. O gedir, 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 gedir. Uşa gördüm ki, üçüncü roundun yaxınlığında uşa vəziyyət tamamilə gərgindir. Dedim, ofisada indi. Deyəcəm ki, şeydir adam, üçüncü round başı salacaq çöldə sənə. Füso, kameralar dayanır, reklam veririk. O ona nəsə deyir, bu buna nəsə deyir. Uşum, aralayırıq. Bu bunu batla çağırır, partladırıq. Burad, elə bu olmuşkən, reski üçüncü round sözümü deyirəm. Görürəm ki, deyam, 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 dava düşdü. Yəni gözləmirdim də, yəni də dedim ki, deyə, o deyəcək, bu deyəcək, zat söhbət. Reski boşum, bu buna kəllə zad atdı, belə qarma qarışıq zad, ayrıldıq zad belə, söh, hər şey, yəni söhbət həll olundu, qutardı. İndi montajda atırmışıq, montajda, boşum, ego orada küsü getdi, yoxsa nəsə oldu da, boşum. Ayo, Emin Əli ondan şey elədi ki, sən niyə mənə zad edirsən, əslində Emin Əliyə zad edir ki, mən dedim ki, bratisa da, davay bunu kəsək, axırına. Dava zad yeri axırına, mən başqa cür çəkim, Emin dedi ki, yox, brat. Qalır da, o mənə qarşı orada elə hərəkət elədi. Mən də bunu saxlayıram. Sonra kirəşdim ki, davay da, saxlayaq geçsin də, xaybdır da. Yəni, verişimiz patlatsın da. Əsas, Ruslarda, Zatda da belə sevmə var idi da. O vaxtda, yəni, verişsə baxıb şey eləmişdi ki, bu odur da. Yəni, disaster nəzərdən orada, Amerikada qaqaş var, şeydən adı, hər batılından sonra, axırıncı randun deyil, yumruq atır. Qoyur qaqaşı uzadır da. Hələ o Aksimiranla disasterin batından qabaq, Disaster o qaqaşla batır eləyirdi. Disaster üçüncü roundunu deyəndən sonra birinci bu vurdu da, yarınca o vurmasın. Yəni bu hər yerdə var idi da. Amma yəni o necə partladıbsa, brad. Mən gəlib Maziyə təsdiqləyirəm. Maziyə dedim ki, brad, nə edirsən elə, bir də ego dəniz batılını elə də, brad. Çünki o vaxtdan mənim arzum idi ki, yəni plan şey olsun da. O da elədi, nə bilim, o da göstərdim ki, alınmadı. Quranan da olsun, oturub ona
bir Mike McAvey'dir, Karat Battle'dır, bir de Ego Dance Battle'dır ki 5 tane başka beyinde oturup bakmışam burada. Heç birinde heç ne başa düşmemişim. Kronanda olsun yani. Ya bu benim için çok peak level'dı ki ben bunu başa düşmürüm. Ya da burada bu başka bir şeydi de ya. Oturup sen de öyle adamlarla önünüzde oturup bakmışam. Şey yani belki mende de problem. Bence yani Azrep Eon Liga yani çok peakliydi de. Hayatımın yani en böyle pozitif bir şeydi ki hamı hiç kim meşhur değil, no name de hamı. Hamı gelir necə istəyirsən, 18 plus rahatlığıyla kimə istəyirsən söz at, kimə istəyirsən. Ama açıq meydandı da burada, gir nə istəyirsən elə. Sözüm varsa gəl. Hə. Danışırıq, baxın bir dənə boğazımızı yaxşılayaq. Beriklə. Bilirsən də, yəni bunun içində vitamin, glukoza, ferium, maqrib, mən də rəqam eləmişim. Bilirəm az bərdə. O bir şey enerji içkiləndə olan ziyanlı maddələr yox tabanda. Bax dadına gör, necədir? Gidər, bıraq sonra. Mənə deyirsən. Kasetlə oturum içim durum da, yəni mən enerji içim manyakıyam. Yəni bu başqa bir daddır da. Hədə bu, o, bu qazı azdır həm də bura. Bunu yani sok kimi böyle aradan koyursan onu gelir de ha. Uşaqlar cəbəndən olur ki öləcəksən də. Bax o, səncə kəllə kəllənin Azrep'ə bir təkanı, bir deyim belə deyim ki ortalığı qızışdıran bir qığılcım rolunu oynayır. Çünki kəllə kəllə olmayanda elə bil Azrep sönür. Kəllə kəllə qayıdır. Nəsə olur orada, Azrep başlayır biraz qaynamağa. Əlbəttə, Murad, o bir sənə təbii. Həm də ki, əvvəlki elə bil battle-lar bunun kimi təkan vermirdi. Təbii ki, Murad, mən zəhəndində bu geniş anında başa düşdü. Biz yəni, həm də ki, bu sənə təbii başqa mühitdə elədi, başqa vaxtda alındı başa düşdü. Hansı ki, ucə hər şey başda hazır idi. Biz İranlıq eləyəndə Allahın da olsun, yəni əhatədə 20 nəfərlik komandadan 3 nəfər başa düşürdü ki, biz neyiniyirik? Hamı yəni bunu sənə deyir, meyxananın prosta ritimsiz olduğu kimi düşünən adamlar var idi də. Ki prosta gəlir iki qaqaş bir-birinə şey edir. Amma indi məsəl üçün biraz nəsil də dəyişdi, biraz qalxdı, həm Eon League oldu, həm Grand Clash oldu, həm Ruslara baxdılar zatlar. Uca sənə deyir, kəllə-kəlləyə eləyəndə hamı uca başı bilirdi ki, nədir battle, battle nədir. Və bu da rapperlərə bir sən, deyirsən, hype artır. Bizdə ümumiyyətlə adət çöldə 2 nəfər dalaşsın, burada 20 nəfər yığılacaq, baxacaq da ona, telefona çəkəcək. Yəni bizdə vəcə konflikt. Yəni şey yaradır da. Hamı baxmaq istəyir. Yəni kimsə kimisə nəsə təhqir edim, tənqid eləsin. Burada həmişə bizimkilərə maraqlıdır da. Ona görə də vəcib partladır. Ola qaqaş. Amma Azrep indi kəllə-kəlləyə qayıtsın. İndi prosto indi yəni deyirəm də bu pandemiyaya görə gəldim ki, yanımda. Amma baxın qayıtmağı, yəni mən öz dilimdə çox istəyirəm. Çünki yəni deyirəm, Azrep'in içində nə olur sevinirəm də, yəni olsun da, olsun, nəsə olsun. Mazidən təklif gəlsə çıxarsan Mətuma. Burad, Mazi mənə dəfələrlə də təklif edib, dəfələrlə də təklif edib. Mən ona qayıtmışam ki, Burad, imini battle mövzusunu, yəni repriz adı qoysa qırağa, battle mövzusunun mən ən pikini bilirəm də, Burad. Yəni orada özümə heç bir şeydə, yəni belə arxayın olmamaq kimi battle mövzusunu arxayın bilirəm. Bilirəm necə yazmaq lazımdır, bilirəm nə girir, bilirəm nə tər eləmək. Hər şeydə, çünki mən bunu bütün 20, yəni ki, ən çox 20 buna həsr eləmişəm də hər şeyini. Yəni yazmışam da, pozmuşam da, yəni bütün strukturunu bilirəm də. Prosta yenə də də, yəni mən orada özümü görmürəm. Kimdən çıxmıyor, burad? Yəni məndən çox, yəni mən çıxdığım adamdan daha çox informasiya bilirəm, çim o məndən. Lüboysundan da, yəni biraz deyən düzgün çıxmayacaq mənə fikirləşirəm. Hə, biraz o baxımdan. Hə, biraz o baxımdan düzgün çıxmayacaq. Bir nədir ki, brad, yəni yoxdur da rəqib qardaş o adam. Yəni bu işdə pikəm, amma yəni bunun əgər mən ora batla çıxsam, başa düşdüm, bu səhnə arxası işləri zibrəc edəcək də, brad. Mən orada rigirirəm deyən, orada rahatam əsas ki, bunu belə eləyirik, bunu belə eləyirik, bunu belə eləyirik, redaktor işi, zat hər şeyi eləyirəm ki, Burad, onsuz da ora çıxan 2 dənə MC öz işini görəcəkdir. Əsas ona səhnə arxasını düzgün eləmək lazımdır. Bir də aparıcını dəyişmək lazımdır. Bir də mazini dəyişmək lazımdır. Bəli, özdə mən bilirəm ki, mən sancımdır. Özüm ola bilsin başladım. Sana yaraşar vaxşı, nə inirsən? Niyə rap artistlər
pop artistlərlə axır vaxtlar deyək də, New School deyək, haradasa Pastergilin kimi olan, Pastergildən sonraki nəsildir. Pop artistlərlə duet eləmir. Bir dənə Ercin vardı Zamiqlə, mən bildiyim qədərlə. Xosə də ki, köhnə nəsildir. Təzə nəsil eləmir. Bu egodur, bu nədir yəni? O, yaxşı sualdır. Belə heç bu sual haqqında yəni, belə özüm fikirləşməmişdim. Bəlkə, indi məsələn, pop artistlər bəlkə özü istəmir, yəni deyir... Məsələn, Tüzəli Ağayeva bizim veçdə qonaq idi. O dedi ki, mən hansısa bir reperlə bunu eləyərəm. Sadəcə, yaxşı bir iş olsa, yaxşı bir proyekt olsa, yəni, bizə demişdi, vasitəçilə eləsəz, mən bunu eləyərəm yəni. Onlar dedi, yəni, Tüzəli Ağayeva istəyirsən, yəni... Tüzəli Ağayeva istəyir, yəni, onun sözlərini... Rapper yazır da, yəni Cavid Çarpazbəyov köhnə həkimdir. Həkim. Onun sözlərini yazır. Yəni onun özlərində dueti olub, fakt. Tünzara Qayvan rapperlə dueti olub, yəni fakt. Tony AK həkimdən olub, hər olub fitləri. Amma New School-lardan məsəl üçün belə indi şey gətirək də, nümunə gətirək. Lakin New School deməyim, məsələn Pastel özü. Pastel kimlə məsəl üçün eləmir? Röya ilə məsələn. Məncə, yəni, bu olsa səncə... Nə tər olacaq, onu təsvir edə bilmirəm də. Yəni ki, əvvəllər dəyirman idi, xas idi, bunlar onlarla edirdilər. Çünki bunların stylı biraz şey gəlirdi. Bəlkə indi nə bilim, Röyən... Biraz sənə də bu Aftatun söhbəti var ha. Aftatun söhbəti biraz qırğın söhbətdir də. Biz Pərvizlə mən onun Puldan Bahar albomunu işləyəndə... Orada biz Aftatun deyəndə bizi qınıyırdılar. Dedi, Aftatun zad nədir ya, bu, o dönəndə peşəkardır, qeyri peşəkardır, misiliyazdır zad və o üstündən künkətindən sonra gördü ki, hamı ucu oturub da, yəni, sən ucu Aftatunsuz oxumur da, yəni, Allah ki, klientlər gəlirdi və şey, qəqəsən canım, Aftatun biraz bol elədi, hələ bir dönər sivacı, sən heç olmasa bir dənə not ver ki, səhv not da olsa onu ver ki, Aftatun onu düzətsin də. Yəni ki, müğənnilər, belə səsi olan adamlar Aftatun belə səsinə vurmağa çəkilirlər falan da. Yəni, mən əminəm ki, Tüzəli Ağayeva səsinə imkan verməz Aftatun vurmağa. Çünki deyir ki, mən, o yəni proqram, faş notu düzgün nota salınmaq üçündür də. Onlar deyir ki, mən onsuz da düzgün notda oxuyuram da. Yəni, stil, yəni bu sırf style olaraq, onlar onu qəbul eləmir də. Yəni, deyir ki, alınmaz. Amma, yəni, məsəl üçün, yəni deyirəm ki, mən onu təsvir eləmirəm, yəni elə bir Azərbaycan popu ilə o style rap, məncə nə bilim, yəni də erici görsən, onun style-ı yaxın idi. Yəni o rahat girə bilir də. Nə bilim, belə də pop müğənnisinin sinapsın özündə Luther var. O da yəni Enari Xərlovla şeydir, eləyib. O da biraz yəni R&B-dir. Belə yəni məncə style düzgən verir. İmkan vermir style. Deyə, OKV-də belə baxanda Murad Ariflə elədi də. Necə idi trek? Murad Arif super idi. Murad Arif super idi. Murad Arif super idi. Yəni, mən Murad Arifin, yəni, bəlkə də birinci trek idi ki, yəni, bir qələbə də xoşuma gəlirdi, qələbə. Amma burada, yəni ki, belə oturub qalsın, pis trek deyil. Yəni, Murad Arif xoşuma gəldi. OKV-də yəni bura tutub, mən OKV haqqında həmişə onu yazırdı. OKV haqqında demişəm ki, bu insanı yəni nə tərif edə bir şeydir, yəni OKV pikdir. OKV-də yəni bu OKV-də. Yəni ki, Murad Ariflə OKV-nin trekində ancaq gələn Murad Ariflə danışasan ki, Murad Arif nə tərifdir, nə var. OKV-nin onsuz da style-ında bura. İndi OKV-nin dünən də treki çıxıb. Hə, təzə treki çıxıbdı. Qələbə ilə şəhidlərlə falan bağlıydı, qulaq astım, burad, yenə də öz stylında. Mən düzdür, biraz arada deyəndə çox vaxt olur ki, OKV-nin treklərini qulaq asanda tən yarıdan başa düşmürəm. Amma yəni sonra komentlərə girirəm, sırf kim ki, başa düşür, bəyəndilər deyirəm, zordur da. Yenə də sırf o nöqtəyə gətirirəm ki, burad, kim Azərbaycan rapində ən partladırsa deyir, bu mənim üçün 5 qat sevincdir da. Mənim üçün istəyirəm ki, bu imini az rap olaraq, çıxaq da biz bura, partladaq ki, bizdə də var, biz elədiyik. 100% bizdə yəni. Mən yəni əlimdən gələni eləyəm də, ona görə Luboy, East Coast, West Coast, o studiya, bu studiya, Luboy, Luboysa naram var ki, bura, Luboy mətham edir ki, bilirəm ki, davay da. Səncə rap artistlərin prodüserləri peşəkar iş görürlər, yoxsa orada biraz axsaqlıq var?
Yine de deyirəm, bizdə rapperlərin egosu prodüserin egosundan çoxdur, bra. Odur yəni problem yaradan. Yəni prodüserə bir sənə necə rapperlər baxırlar, get pul tap gətir. Yəni ki, sən ancaq sən eləməlisən, pul tap mən eləyəm. Prodüser anlayışı başqa bir şeydir. Hə də, yəni ki, yenə də qayıdıram ki, rapdə pul eləron olunca ki, adamın ürəyi partlayır da. Yəni elə mahnı var ki, bax, məsələn, Odu'da mən həmişə deyirdim də. Mahnı yazanda indi özü birinci oxuyur, sonra təqdim edirdi. Baxırdın ki, necə bomba oxuyubsan da sən bunu da. Sən indi bunu satacaqsan frankəzə, o belə oxumayacaq da, başqa cür alacaq da. Amma da başa düşür ki, bunu satmalıyam da. Pula. Hə, də başa düşdün, yəni də gəlib dirənir də bu pula da. Burada da elə olurdu, prodüser fikirləşir ki, mən burad burada belə amerikanski sound edim, kriptə belə bir şey edim, belə bir şey edim. Sonra artisti çəkdim qabağa, bu ilə danışdım falan zad. Bunların hamısını biznes planınız adına qurur zad. Gəlir ki, indi artistinə artist verir. Bir an oradan min götürsə, mən deməli aranjirov kampulunu verirəm. O yəni ki, də trackdən qabağa yenə də şey edir ki, birinci pul, pul, pul. Sonra prodüser də bu ideyalar getdi, deyir, hə də quruza getdi ki, bizim pulumuz yoxdur, bu nətər eləyəcək də. Yəni bu istedadlar, zatlar hamısı pula görə qırılıb gedir bura. Yəni pul yenə deyirəm, o böyük motivasiyadır. Yəni prodüserlərin yəni deyirəm ki, işini düzgün səmtə qoymurlar. Pul istəyirlər prodüserdən, dayday istəyirlər, deyə tapdım ağla. Prodüser yaxı dayday istəyir ki, tutum qaz deyim də. Şöyə biz də o şotuna inşaf edir, dayday. Bu vətniyə yoxlanmış variantdır da, niyə də yoxlanmasın? Amma mən yəni bunun əksiniyəm də, bura. Yəni, mən çox yəni, sənin tərəf belə egolarım olub ki, hansısa blogger mənə deyib ki, bir dənə mənə mahnı yaz yazmamışam ki, sırf məsəl üçün mən çorramayım da, bura. Bu sırf yəni rapin mən özümü bağışlayamazdım ki, mən bunu belə baxıram bura. İndi özüm də öz əlimdən körürəm, hansısa belə 1000-2000 manata görə. Onun üçün matemaz adam kəsəbləşirdim ki, eləmə, eləmə də ola da. Xayb tuturlar ona. O da fakta, bura. Yəni, kəlləyin batından zatdan sonra çıxdı milyonu vurdu da, şeycinin, fadcinin, trekədə. Yəni də bizim xaybımızı yedilər də, bura. Kamil Vəlicanov. Şeydə, Azrek Partadan kimi nəsələ şey, Əsrixan Azadı başladı, yamsılama Azadı elədi. Yedi hype-ımızın hamısını da. Mən ki, hansı ərə başlayıram, biraz hype yiyeyim. Burad, vırırlar da mənə. Qoymurlar. Mən gecə komissar yoxlanırdı ya. Mafiyalar mənə vırırlar, oyunu uzururlar. Mənə inanmurlar, burad, burad. Ən əsəbləşdiyim şeydir ki, gəlirəm sənə inandırıcı danışıram. Özüm özümə inanıram danışanda. Qabağındakı inanmır ki, yox, burad. Sənliydi. Pul olsun, pul olsun. O da bildiydi. Yazıblar. Var, var. Mən tamaşaçılarım buradır. Suallardan yəqin bilmirəm. Oxumusan, görmüsən ki, orada yəni 10 dənədən 2 dənə maksimum seriyozlu suallar var. Mən öz tamaşaçılarımı tanıyıram. Qısa-qısa cavab verərsən. Yazıb biri... Zeroni Əzizov, ən çox sevdiyin rəng hansıdır? Camına asılı olmayaraq, bəər cürcəməkdir, sən görə. Zeroni həmən danışdığım Palata nömrə 5-in yazanı Zərabdır. Həmişə vəzərə edim ki, mənim bir tərəvi yoldaşım var. Bir dənə 07 almışdı, deyirdim ki, səvi 07 nə rəngdə deyirdi, bej yürə. O həmişə Zəraba deyirdim, gülürdü, nədə bir şit adamdır böyle başımda. Sonra N.I. O bit 13 yazıb. Allah canı sağ eləsin, rap eləməyə fikri var, hörmətlə Elmir. Belə rap eləmək, nə bilim, yox. Ancaq yəni belə qalib dirəksə ki, bax o vaxtın axına qarqa bir dənə dis yazıb bağlayaq söhbəti, o da dirəksə yəni belə heç vaxt. Sonra Üzeyir yazıb, bax o vaxtı niyə çıxmır? Pul yoxdur, belə də ağlaqlı. Çıxacaq, ikinci sezonu hazırlaşırıq. Material yox idi, gördünüz kimi indi-indiyə də azıcık qızışmaya başlayıb. Bax o vaxtı da çıxacaq, hər şey çıxacaq. Üzeyir sonra yazıb, rəpə qayıtmağı düşünür. Pristam Üzeyir Meccadəzdə yazır ki, rəpə qayıtmağı düşünür. Yox, ya, brad. Rəpə qayıtmağı düşünür, mən rəpin içindəyəndir, məcburdur rəp deməliyəm. Yəni, məncə, mən rəpdən heç vaxt kənar qalmamışam. Meyxanaçı olsaydın, təxəllüs nə olardı? Bu haqda fikirləşmişəm, dərdən də. Yəni, ümumiyyətlə, ad kompleksim var, həmişə Valeh adına doğrudan kompleksim olub da. Belə ruslar zatlar, Valeh zat deyəndə belə büzüşürdün ki, eləmədən, anlamadın. Sonra, orta bir 7-6-9-yəndə bax o ləqəbim verdi mənə, ədəbiyyat müəllimi. O da bir səndə, yəni, şalvarım şeydir, anladı.
şalvarım böyle kısaydı. Böyle köküydüm deyən yani şalvarla ayağını kestirdim, birinde çok kesmiştim. Böyle kısaydı, o öyle bilirdi ki, vahabit falan aslında. Mənim demişdi, vaho, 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 vaho. Elə o vaxtdan vaho kaldı. Böyle vaho günəşliyiz gibi çirəşirdi. Ama sonra dedim ki, rapper olarak daha məsləhətdir. Onu böyle meyxanı sevirəm, Murat. Yani, rap kadar paşdı sevirəm o sənəti de. Yani, mənim için söz sənəti çok büyüdü. Yani, sözü çok yani, dikkat yetirəmədim, anlayan acı ləzzet edir. Sonra az rapdə MC kimi fəaliyyət göstərmək çətindir, yoxsa prodüser kimi? MC kimi məncə, çünki yenə də deyirəm, MC öz işini görsə, prodüserin işi o qədər də yəni, çətin deyil. Yəni, yaxşı MC-yə prodüser eləmək nə var ki? Yəni, bu insan partladı, qardaş, sənə hamı özləri zəng eləyir, sən hara gedirsən, ona adım verir, sən deyir, Allah, yaşıl ışıqdır da. Amma yaxşı prodüser biraz pis MC-ni itələyə bilmir də, deyirsən, sən şəhərdə rapper var, Fazio məsəlsin lan. O Fazio kimdir? Ama bizə pastır gətirdi. Zəncirlilər olar məsəlsin pastır. Yəni MC olmaq çətindir məncə, çin prodüser. Biri yazıb Okaberlə intervyun nə yerdə qaldı? Bizdə nə yerdə qaldı? Da da həmin yerdə qaldı. Okaber də bu yaxınlarda gördüm. Qayıtdı dedi ki, "Brat, ona bax çəkirik" dedim. Çəkəcəyik inşallah. Sonra bir dənə də sual qalmışdı orada. Ən az rapdə sevmədiyi MC. Eynulla. Sırf birinci gündən axıra qədər özündən tutmuş hamı edilmişim ki, mənim eyni olanan zəhlənməyidir. Sırf yəni, həm insan kimi, həm rapper kimi, həm nə bilim, şəxsiyyət kimi eyni olanan zəhlənməyidir. Yəni, eyni olanan sırf eyni olan balacalıqdan ta indiyə kimi mən bu adamla kontakt vura bilmirəm də. Belə bir sənə qədər, bir insan ki, alınmıdır. Sən də nə qədər o insanı, mən özü də sənə də küsülü, kinli zat heç vaxt. Yəni, mən həyatımda indiyə kimi küsdə adamım yoxdur. Yəni, kəsib atdığım retki adamlar vardı, ancaq belə zarafatası da. Bu adamdan tok vermir də mənə də. Bu egosu, danışığı, hərəkəti zadı, yəni mən zidd, acıq, qıcıq yaradır məndə eyni olan. Amma təlxək treki burad mənim üçün pik trekdir. O trekini çox sevirəm, o trekini. O trekini mənə tanımışam. O trekini sevirəm, amma belə özündən zəhləm gedir.